Paket birinci sağdan izaha başlayacak. Diyor ki grafik failin tutumu 15 MB'dir. 15 MB'dir. Ve bu grafik fail sıfırlaştırıldıktan sonra hacmi 20% azalmıştır. Bu failin hacmi neye beraber? Gəlin bizə deyiləni eləyək, deməli sıfırlaşdırma əməliyyatını həyata keçirək. Bunu həm tənasib üsulundan, həm də demişik ki, faizlə yaza bilərik, düzdürmü? Mənə sənəd açam. Deməli yoldaşlar, diqqətiniz burada olsun. Qrafik failimizin ilkin həcmi nədir? 15 MB. 15 MB-ımızda nə qəbul edirik? İlkin həcm deyil, 100%. Daha sonra sıxlaşdırıldıqda həcmi 20% azaldı. Yəni 100% idi. 20% azaldı, nə qaldı? 80%. Və mən azalmış halını bilmirəm və buna x deyirəm. Və buradan məqsədim x-i tapmaqdır. Yəni azaldıqdan sonra həcmin nə qədər olduğunu tapmaqdır. Deməli, ixtisar apardım və uyğun olaraq cavabları yazacağım. Bu deyəcək x-ə bərabər də 12 megabayt. Yəni, mən 20% sıxdıqdan sonra informasiyanın həcmi nə olacaq? 12 megabayt olacaq. Sonra keçək ikinci suala. Biz bunu keçəndə demişdik ki, bunların ardıcıllığı çox önəmlidir. Düzdürmü? Verilən informasiya bilir. Deməli, kompüterdə kodlaşdırılan məlumatlar verilənlər, o verilənin faydalı məzmunu informasiya və dərk olunma vasitəsilə alınan informasiya nə idi? Bilik idi, düzdürmü? Deməli, 2-dir, 3-dür və 1-dir. Bu qaydada olacaq ardıcıllığımız, yəni yebəndir. Keçək üçüncü suala. Üçüncü sualda deməli, əməliyyatın içində megabayt var, bir də terabayt var. Bunların arasında hansı vahid var? Gigabayt. Deməli, biz nə inirdik dedi, yazan olsun deyə həmişə ortancıl vahidə keçirdik. Deməli, hər iki ədədi gigabayta çevirəcəm. Deməli, 5120 megabayt. Gigabayta keçmək üçün nə inirəm? Deməli, bölərəm 1024-ü. O da eləyəcək 5 gigabayt. Yəni, birinci tərəf oldu 5 gigabayt. Sonra 3 terabaytı da eyni qaydada çevirək gigabayta. Terabaytdan gigabayta keçəndə isə 1024-ə vurulur. O da olacaq, deməli, 3072 gigabayt. Və bunların cəmi tələb edilir. Deməli, 5-in yeri üzərinə də 3072-ni əlavə eləsəm, eləyəcək 3077 gigabayt. Yəni, doğru cavabımız Y bəndidir. Keçək 4-cü, 5-ci suala. Çox tələbə gəlir burada, vahid səhv eləyir. Yəni, məsələn, cavab 1 alıb götürür baytla və yaxud da əksini. Çoxlar, baxın, biz say sistemlərində demişdik ki, ikilik say sistemində bir dənə rəqəmin həcmi 1 bitdi. 8-lik say sistemində 3 bitdi, 16-lıq say sistemində isə 4 bitdi. Baxın, bitlə ifadə eləmişdik. İndi mənim bu ədədimdə neçə dənə rəqəm var 16-lıq ədədimdə? 4 dənə rəqəm. Və hər rəqəmin həcmi də dedik bu say sistemində nədir? 4 bitdi. Onda ümumi həcm olacaq 16 bit. Baxıram cavablar arasında 16 bit cavabı yox. Deməli mən bunu bayta çevirə bilərəm. 16 bit də 2 baytdır. Deməli doğru cavabım nə olacaq? 2 bayt olacaq. Keçirəm 5-ci suala. Bu isə onluq say sistemində verilmiş ədədin həcminin tapılmasından bağlıdır. Biz demişik ki, onluq say sistemində bizə ədəd veriləndə həmin ədədin həcmini tapmaq üçün həmin ədəddən böyük 2-nin qüvvət şəklində göstərilə biləcək ilk ədədi tapırıq. 128-dən böyük 2-nin qüvvət şəklində göstərə biləcəyim ilk ədəd nədir? 256-dır. Yəni 2 üstü 8. Onda həcm nəyə bərabər olacaq? 8 bitə bərabər olacaq. Ama cevabı benden baytla istiyor. Demek ki 8 bitimde neye beraberdi? 1 bayta beraberdi. Doğru cevap ona göre olacak B bende. Keçek 6. suala. Programlaştırmada yaddaş ünvanları ile işlemek için hansı tip verilenlerden istifade edirdik? Gösterdik. Mesela bura web sayfalarının ünvanlarını misal gösterebilirdik. Bundan əlavə hansı tipler var? Məntiqi, mətn bir de hesabı. Keçək növbəti sual olan 7-ci sualımıza. Bir dəqiqə uşaqlar, yəni telefonumuza link atın. Deməli yoldaşlar, bu sualda görürsüz fərqli əsaslardan ədədlər və x-istik. Biz demişik ki, bu tipli misallarda nə etməliyik?
Onluq say sistemine gətirməliyik. Düzdür, razısınız? Ona görə də mən neyləyəcəm? Onluq say sistemine gətirəcəm ədədlərini. Birinci ədədim nədir? 45-dir. Düzdür mü? X əsasdan 45. Onluğa gətirəndə nə edirdik? Sağdan sola doğru sıfırdan başlayaraq rəqəmləri nömrəliyik. Birinci rəqəmimiz nədir? 4-dür. Əsasımız nədir? X-dir. Qüvvət nədir ona uyğun? 1-dir. Üzərinə gəlsin. Növbəti rəqəmimiz 5-dir. Əsas nədir? X-dir. Qüvvət 0-dır. 0 dərəcədən qüvvət nəyə bərabərdir? 1-ə. Onda ifadəm necə olacaq? 4x plus 5. Deməli, mən 45-in yerində aldım. 4x plus 5. Eyni qayda ilə 23-ün yerinə nə almaq olar? 2x plus 3. Görürsünüz, bərabərliyin sağındakı ədəd də fərqli say sistemindən, yəni onluqda deyil. Ona görə nə edəcəm? Bu ədədi də onluq say sistemində gətirməli olacaq. Yəni sağdan sola doğru nömrələdim. Birinci rəqəm 3 vursun 16 üstü 1. Üzərinə gəlsin 2 vursun 16 üstü 0. Bunları da hesablasam bu ədəd 1-ə gedəcək. Olacaq 48 plus 2, yəni 50. Deməli 32-nin yerinə də 50 yazdım. Gəlin indi verilənləri yerinə qoyaq. Yəni necə? 45-in yerinə qoydum 4x plus 5. Üzərinə gəlsin. 23-ün yerinə qoydum 2x plus 3. Bərabərdir 50-yə. Onda deməli 6x bərabər olacaq 42-yə. X də nəyə bərabər olacaq? Daha doğrusu 7-yə. Yəni bu qaydada x-i nə almış olacaq? 7. Sonra 8-ci sual. İnformasiyanın 5 dənə verilmə üsulu var idi. Bunlar hansıları idi? Mətn, qrafik, ədəd, səs, bir də kombinasiya. Bunlar informasiyanın verilmə üsulları idi. Yəni digər adıyla təqdim edilmə üsulları. Sonra deyir, fərdi kompüterdə ötürülən siqnallar nədir? Dedik ki, ümumiyyətlə kompüterlərin bir-biri arasında və yaxud da kompüterdən bizə ötürülən bütün siqnallar nədir dedik? Dedik ki, biz bütün siqnallar rəqəmsal, yəni digər adı ilə diskret. Bəs analoq siqnallar nə idi? Məsələn, hər hansı kitab oxuyuruq, oradan aldığımız informasiya və yaxud da hər hansı bir divar şəklidir, ondan aldığımız informasiya və yaxud da bizim kiməsə ötürdüyümüz informasiya, kiminsə bizə ötürdüyü informasiya, yəni canlı-canlı. Yəni bunlar nədir? Analoq siqnallardır. Keçək. Növbəti sualımız 10-cu sualı. Uşaqlar, ədədin doğru yazılıb yazılmadığını necə müəyyən edirdi? Yəsasına baxırdı. Deməli, birinci ədədim 8-lik say sistemində verilir. Amma 8-lik say sistemin rəqəmləri hansılardır? 0-dan 7-yə qədərdir. Görürsünüz, burada 9 istifadə edilir. Deməli, bu ədəd yanlışdır. İkinci də, yenə əsasa baxıram. 2-lik say sistemində rəqəmlər 0 və 1-dir. Düzgün istifadə edilir. Üçüncü də, rəqəmlər 0-dan 7-yə qədərdir, düzdür. Dördüncü də, 16-lıq say sistemində rəqəmlər 0-dan F-ə qədərdir, düzdür. Beşinci sualda rəqəmlər onluq say sistemində 0-dan 9-a qədərdir, düzdür. Altıncı da ikilik say sistemlərinin rəqəmləri 0 və 1-dir. Burada 2 ola bilər mi? Yox, ona görə 6 səhvdir. Deməli, səhv olanlar, doğru olmayanlar nədir? 1 və 6 olacaq. Bu Deməli, sonra kimsə nəsə yazıb? Aygün haradasa 10 dəqiqə olar başlayıb. Deməli, sonra növbəti sualımız 11-ci sualdır. 2 səhifəlik informasiya yaddaşda 2000 bayt yer tutur. Deməli, 2 səhifəm var. Bunlardakı ümumi informasiyanın həcmi 2000 bayt. Deyir ki, birinci səhifədəki informasiyanın həcmi ikinci səhifədən 3 dəfə çoxdur. Məsələn, ikinci səhifə x olsa, birinci səhifə nə olar? 3x olar. Və bunların cəmi 4x nəyə bərabərdir? 2000 bayta. Onda x nəyə bərabər olacaq? 500 bayta. Deməli, birinci səhifədəki informasiyanın həcmi 1500 bit bayta 3-ə vursam, ikinci səhifədə isə 500 bayta. Uşaqlar, biz də demişik ki, bir simvolun həcmi kod standartı verilməyəndə nə götürülür? 1 bayt. Deməli, onda 1500 baytın içində də neçə dənə simvol var? 1500 dənə simvol var. Yəni yebəndir. Sonra keçək 12-ci suala. Baxıram xassələr istəyir. Qiymətli informasiyanın xassəsidir. Nəticəvilik informasiyanın yox, alqoritmin xassəsidir. Dövrülük ümumiyyətlə götürmürəm. Diskretlik, deməli xassə deyil, formadır. Faydalılıq düz informasiyanın xassəsidir. Mövcudluq informasiyadır. Tamlıq da informasiyanın xassəsidir. Amma müəyyənlik yenə alqoritmin xassəsində çıxır. Deməli, olacaq 1, 3, 4, bir də
7, yəni B-bəndir. Keçək 13-cü suala. Dəyər onluq say sistemində olan 4 üstü 4 ədədi 16-lıq say sistemində nəyə bərabərdir? Uşaqlar, bunun bir neçə üsulu var. Biri normal bildiyimiz qolu bölmə üsulu. 4 üstü 4 nədir? Bunu belə yaza bilərəm də. 4 üstü 2 üstü 2. Yəni 16 üstü 2 yaza bilərəm. Düzdürmü? Bu şəkildə yaza bilərəm. Bunda birinci mən onluq say sistemindən 16-lığa bildiyim qayda necədir keçmə qaydası? Qolu bölmə. Götürərəm 16 üstü 2-ni, bölərəm 16-ya. 16 üstü 2-ni 16-ya bölün, deyəcək 16, qalıq 0. 16 16-ya bölünür deyə bir də bölürəm. Elə də 1, qalıq 0. Sondan əvvələ doğru yazanda nə olacaq? 1, 0, 0. Deməli, bu ədədin yazılışında neçə dənə 0 var? 2 dənə. Yəni doğru cevab nə olacaq? B bəndi. Uşaqlar, bunu Daha rahat oldu. düstur üsulundan da yaza bilərsiniz. Deməli, ədədin P vurulsun 16 üstü N şəklindədirsə, bunu 16-lıq say sistemini çevirəndə P, N dənə 0 yaza bilərəm. Yəni, mənim ədədim nə idi? 16 üstü, bu aşağıda yazım, 16 üstü 2-dir. Bunda əmsalı nə olur? 1 yazılmır. Deməli, 1 də 1-i 16 üstü 2 vuran deyil, 16 üstü 2 edir. Yəni, burada problem yox. Deməli, birinci rəqəm nədir? 1. Qüvvət qədər də nə yazıram? 0. Yəni, 2 dənə də 0 yazıram. Bu da olur mənim düstur üsulum. Sonra keçək 14-cü sualı. Bu sual yenə test bankımızda olan bir sualdır. Əsası kalan say sisteminin ən böyük simvolu. Baxın, ikilik say sisteminin ən böyük simvolu nədir? 1. Səkkizlik say sisteminin ən böyük simvolu nədir? 7. 16-lıq say sisteminin ən böyük simvolu nədir? F, yəni 15. Yəni görürsünüz, ən böyük simvol əsasdan bir vahid az. Yəni əsas kalanda ən böyük simvol nə olar? K minus 1 olacaq. Keçək növbəti sual olan 15-ci suala. Bir onluq say sistemindəki 513 ədədinin ikilik yazılışındakı sıfır sayı birlərin sayından neçə dəfə çoxdur? Qüvvət qaydasından çevirəcəm. 513-ə ən yaxın 2-nin qüvvəti nədir? 510. 513-ə ən yaxın 512-dir. Yəni 209. Yerdə nə qaldı? 1. O da nədir? Küsdü 0. Ən böyük qüvvətdən sıfıra doğru nömrələmə apara bilərəm. 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, 0. İştirak edən qüvvətlərə, yəni 9 və 0-a 1, qalanlarına isə 0 yaza bilərəm. Amma bunu bu qədər uzatmadan necə yazırdıq? Ən böyük qüvvət 9-dursa, 9-dan 0-a qədər 10 dənə rəqəm alınır da. Deməli, alacağım ədəd 10 rəqəmlidir. Bunlardan bu cəmdə iştirak edənlər hansıdır? 2 dənə qüvvət iştirak edir. Düzdür mü? Onlara 1 düşür. Yəni 2 dənə 1 var. Deməli, 10'un 10 dənə rəqəmin 2 dənəsi 1 olanda yerdə qalan 8 rəqəm nə olur? 0. Yəni bu şəkildə də sürətli tapa bilərik. 8 də bölərəm 2-yə, 4, yəni sıfırların sayı birlərin sayından 4 dəfə daha çoxdur. Sonra keçək 16-cı suala. Deyir ki, ikilik say sistemindəki ən böyük 3 rəqəmli ədəd. İkilik say sisteminin ən böyük rəqəmi nədir? 1-dir. Onun ən böyük 3 rəqəmli ədədi nə olacaq? 111. Deyir ki, bu ədədlər 16-lıq say sisteminin ən kiçik 3 rəqəmli ədədi. Baxın, 16-lıq say sistemi rəqəmlər sıfırdan başlayır F-ə qədər. Ən kiçik rəqəmlərlə düzəltməliyəm. Düzdür mü ən kiçik ədədi? Ən kiçik rəqəmlərin 1 və 0. Düzdür. Ona görə ən kiçik 3 rəqəmli ədəd nə olar? 100 olar. Və bunları onluq say sistemində cəmləməyimizdir. Gəlin hər birini ayrıqda onluğa çevirək. Sağdan sola doğru nömrələdim. Küsdü 2, üstə gəlsin, küsdü 1, üstə gəlsin, küsdü 0. Bura eləyəcək 7. Yəni birinci ədədim oldu 7. Digər ədədi də çevirirəm onluğa. Yenə sağdan sola doğru nömrələdim. 0, 1, 2. 1 vurulsun 16 üstü. 2 də nə eləyəcək? 256. 0 nəyə vursam 0 eləyir deyə yazmam. Deməli 100-ün yerinə də aldım mən 256. Bunların da cəmi nə eləyəcək? 263. Yəni bunların onluq say sistemindəki cəmi eləyir 263. Keçək növbəti sualımız olan 17-ci suala. Deyir ki, həcmi 72 bit, 72 min bayt olan fayl verilib. Və bu faylın ötürmə sürəti 8000 bitdir saniyədə. 8000 biti də bayta çevirirəm, çünki mənim ümumi həcmim baytlardır. Bayta çevirmək üçün 8-ə bölərəm, onlar 1000 bayt. İndi belə yaza bilərəm. Mənim ötürmə sürətim nədir? 1 saniyədə 1000 bayt. Və sonra nə qədər vaxtda mən bu 72 min bayt ötürərəm? Düzdür mü?
Buradan da ixtisarla aparsam x nəyə bərabər olacaq? 72 saniyə. Deməli, ötürmək üçün nə qədər vaxt sərf edirəm? 72 saniyə vaxt sərf edirəm. Keçən növbəti sualımız olan 18-ci sualım. Deyir, verilmiş yaddaş vahidlərini azalan sırayla düzün. Mən də gəlin bunun hamısını keçək kilobayta. Birinci unsuru kilobayta verib. Oldu 32 kilobayt. İkinci nədir? 8192 bayt. Bunu kilobayta keçmək üçün bölürəm 1024. O da edəcək 8 kilobayt. Deməli, ikinci oldu 8 kilobayt. Sonra üçüncüyə baxıram. Küsdü 13 bitdi. Bitdən kilobayta elə adını küsdü 13 deyil. Küsdü 13-ə böldüm. Nə olacaq? 1 kilobayt. Keçək növbəti dördüncüyə. Dördüncüyə baxırsam. 8-də 1 megabayt. Kilobayta keçmək üçün 210-a vururam. Deməli, aşağıda 8 yazarım, küsdü 3 kimi. Olacaq deməli, küsdü 7, yəni 128 kilobayt. İndi azalan sırayla düzək. Yəni, böyükdən kiçiyə gəlin düzək. Ən böyük nədir? 4. Sonra nə olacaq? 1, sonra 2, sonra da 3. Deməli, ardıcıllıq necə oldu? 4, 1, 2, 3 şəklində oldu. 19-cu suala diqqətdən qulaq asın. Uşaqlar, deməli deyir ki, ASCII kod cədvəlindən bir hissə verilib. B simvolunun 16'lıq kodu ilə 6 simvolunun ikili kodların cəmini 10'luqda yazır. Uşaqlar, baxın burada 16'lıq kod, ikili kod lazım deyil. Niyə? Çünki onsuz da cəmi 10'luq say sistemini istəyirdi. Heç bunları 16'lığa və yaxud da ikiliyə keçirməyin mənası yoxdur. Çünki axırda təzdən nə edirəm? 10'luğa qayıdıram da nə mənası var? Deməli, onları atıram ki, işim qısalsın. İndi gəlin 10'luqda baxaq. Deməli, bu 10'luq üzərindən gedəcək kodlar. Fikir verin, birinci rəqəmlərdən bağlı qanunlar 10'luq tapınır. Fikir verin, iki rəqəminin 10'luq kodu nədir? 50'dir. Dörd rəqəminin 10'luq kodu nədir? 52'dir. Arada 3 qalıb. 3'ün 10'luq kodu nə olar onda? 51 olar. Görürsünüz, rəqəmlər bir-bir artdıqca kodlar da bir-bir artır. Onda 5'in kodu nə olar? 53. 6'nın kodu nə olar? 54. Deməli, 6 rəqəminin 10'luq kodu nədir? 54. Bu belə. Bunu keçək B-yə. Baxın. Uşaqlar, hərflə bağlı qanunu tapmaq üçün enirəm. Hərf olan hissəyə baxmalıyım. Baxın, görürsünüz. Mənə kiçik B-ni verib, böyük B-ni soruşur. Deməli, mən əlifbadakı kiçik hərflə onun böyüyü arasındakı qanunu tapmalıyım. Buna görə zətlərə baxıram. Deməli, fikir verin, kiçik Z-in 10'luq kodundan, böyük Z-in 10'luq kodunu çıxsam, yəni 122'den 90'ı çıxsam, aradakı fərq nə olar? 32. Yəni, buradan belə bir qərara gəlirəm ki, istənilən hərfin kiçiyinin 10'luq kodundan, böyüyünün 10'luq kodunu çıxanda, aradakı fərq 32 olur. Bunu B-yə də aid edəcəm. Yəni, kiçik B-dən böyük B-ni çıxanda, deməli, aradakı fərq 32 olmalı. Kiçik B-nə verilib mənim 10'luq kodu 98. Çıxılsın böyük B. Aradakı fərq nə oldu? 32. Buradan da B-ni tapsam nə olacaq? B 66. Deməli mən B-nin də kodunu tapdım 66. Uşaqlar, indi bunlar birində dedi 16'lıq, birində dedi ikilik. Yəni mən bunu təzədən 16'lığa ikiliyə çevirib toplaya bilməyəcəm onsuz da. Elə 10'luqda toplayıb cavabı 10'luqda yaza bilərəm də, düzdürmü? Ona görə 54'ün üstünə elə 66 gəlirəm. O deyir 120. Yəni 19-cu sualın doğru cavabı nə olur? 120 olmuş olur. Yəni bu tipli suallarda ancaq qanuna uyğunluq müəyyən edə bilirsən. Keçək növbəti sualımız olan 20-ci sual. İnformasiya formaları hansılardır? Analoq kəsimdə. Daha doğrusu analoq rəqəmsal. Deməli 1-ə nə olacaq? A. Fox xassələri, aktuallıq, tamlıq, dəqiqlik bunlar bu kimi xassələrdir. Bir dənə uyğunu C. Keçək növü. Məsələn, video növü var, multimedia növü var. Amma kombinasiya nədir? Bunu da əvvəlki suallarda görmüşdük. Kombinasiya informasiyanın verilmə üsulu, yəni növü deyil. Ona görə D-ni atdım. 1-ə A oldu, 2-ə C oldu, 3-ə isə B, Y variantları uyğun gəldi. Deməli, yoldaşlar, quizin izahından bu qədər. Hər şey hamınıza aydın oldu mu? Hə, yoldaşlar. Bəli, müəllimə. Təşəkkür edirəm. Bəli, müəllimə. Əsas 19-u idi, çünki bu quizdə maliyyə gəlir ən çətin sual.
Yani benim aklıma gelmedi. Gelmeye bir. Onda Ama yani Plüton mu? izahtan sonra Teşekkür gördüğünüz gibi mantıklı uygun çok tabanası da. sadeymiş ya. Ha, Çok yani sadeymiş. Limanda hızı bir de baş salabilirsin zahmet olmasa. başa salabilirim. Hangi sesini başa düşmedim? Orada dondu. Ben de ekran, internet sardı. Yani ses gelmedi diye. Tam Ben başa düşebilirim. 19'un o ikinci sesi var idi. Ben de orada başa düşmedim. Beni 66 taptı. Ay gün derste işlendim. Sen bugün derse gelmemiştin diye. İşleyebilmem. Sen dersi o anda veririm sana. Demeli onda rekordu dayandırım sonra tezimizi alayım. Onda rekordu var, var bu.